Əs-səlamu aleykum. Gəlin dua edək. Allahümme ya ghaffarız zunub, ey günahları bol bol bağışlayan, və ya alləmül quyub, ey qeybin açarları əlində olan, və ya mufərricəl qurub, ey sıxıntıları aradan qaldıran, və ya kəşfəl ghammə, üzüntünü yox edən, və ya rafiə, zaləmə, məzlumların ahına çatan, zülmü aradan qaldıran, icəllənə min diqənə məxrəcən, sən bizim hər sıxıntımızdan sonra bizə çıxış yolu ver, və min həmmənə fəracən, hər bir üzüntümüzdən sonra sən bizə çıxış yolu ver, sıxıntılarımızı, üzüntülərimizi aradan qaldır, əntə latif, çünki sən lütuf sahibisən, subhanək, sən bütün nöqsanlardan uzaqsan, paksan, biz sənə tövbə etdik, sənə qayıtdık, sən bizləri cəhənnəm ateşindən qoru, və dixilnəl cənnətə bir rəhmətkə, sən bizi salih insanlarla rəhmətinlə cənnətinə daxil eylə, ey Rəbbimiz, sənə dua edirik, dualarımızı qəbul eylə, amin.